Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rusiyanın Krasnodar vilayət sakini naməlum şəxsin liftdə onun uşağına hücumundan şikayət edib. Oxu24.com xəbər verir ki, hücumun səs yazısı Krasnodar və ərazinin fövqəladə vəziyyəti Telegram kanalında yayımlanıb. Həsarət alan oğlanın anasının sözlərinə görə, hadisə fevralın 2-də baş verib. Qadın bildirib ki, liftdə baş verən fövqəladə vəziyyət onun oğlu ilə agresiv qadının oğlu arasında münaqişə olub və onun uşağı mənim uşağımı çəkirdi. Ona deyir, videonu silin. Ancaq o bunu etmədi, ancaq anasına zəng etdi və o uşağına təhqirlərlə hücum etdi və onu döydü, deyə Krasnodar sakini bildirib. Kadrlarda oğlandan sonra liftdə boz gödəkçəli qadın və məktəbə qədər uşaq daxil olur. Qapılar bağlananda qadın başqasının uşağını yumruqlamağa, təpikləməyə başlayır.